Sağlamlıqdan qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada mənəm Günel İbadova. Xatırladım ki, xəbərlərin sponsoru Baku City Hospital nöroloq-androloqu Mirik Mədqiyasovdur. 050-662-6992 nömrəsinə zəng edib, böyrəklərinizdə olan daşlardan tamamilə ödənişsiz icbari tibbi sığorta xətti ilə pertukan üsulu ilə qurtula bilərsiniz. Həkimə zəng edin, qəbuluna yazılın. Biz isə keçid edək xəbərlərimizə. Ölümlə üz-üzə olan Göyçay sakinini Baku City Hospitalın uroloq-androloqu Mirik Mədqiyasov peşəkar anesteziya komandası ilə birlikdə xilas edib. Baxaq görək, hadisə necə cərəyan edib. Həm həkimin, həm də xəstənin bu situasiya bağlı düşüncələrini eşidək. Ölümlə üz-üzə idim. Mirik Məd doktor məni həyata qaytardı. Baku City Hospitalın həkimi Göyçay sakininin həyatını xilas eləyib. Bir neçə ağır yanaşı xəstəlikli uroloq-androloq bir Hikmət Qiyasova müraciət edən pasiyent haqqında kritik vəziyyətdə olan böyrək əməliyyatının icrası barədə qərar qəbul edilib. Xəstə Zəfər Operat Göyçay rayonu Şahsultanı kəndində uzun müddətdə ki, böyrək çatışmamazlığından əziyyət çəkirdi. Göyçay rayonundan məni göndərişlə göndərildi. City hospitalına. Orada mənim həkimim məni müalicə elədi, sonra əməliyyatım uğurla keçdi. Mən ona öz təşəkkürümü bildirirəm. Allah ondan razı olsun. Baku City Hospitalın uroloq-androloqu Mir Hikmət Qiyasov xəstə haqqında məlumat verib. Xəstə 69 yaşında kişi xəstə bizə müraciət edərkən bel nahiyəsində ağrısı var idi sağ tərəfdə və başqa bir mərkəzdə tomografiya olunmuşdu. Nəticəsinə görə sidiyaxarının aşağı üçdə birində daş olduğu bəlli idi, amma xəstədə yanaşı olaraq həm də qarın aortasını, yəni ürəkdən çıxan əsas damarın qarın hissəsində ciddi bir anevrizması var idi. Buna görə də əməliyyatımız riskli idi. Nəzərə alsaq ki, daşa bağlı olaraq xəstə həm də böyrək çatışmazlığı idi ki, bu zaman artıq əməliyyat eləməyə məcbur idik. Kardiyocərrahla konsultasiya elədik və Baku City Hospitalın peşəkar anesteziologiya komandasının nəzarəti altında biz əməliyyatımızı icra elədik. Hazırda pasiyent Baku City Hospitalda reabilitasiya dövrünü keçir. Baku City Hospitalın uroloq-androloqu Mir Hikmət Qiyasov pasiyentin hazırki durumu haqqında STV xəbərə danışıb. Bugün artıq xəstəni evə yola salacaq, hər hansı bir fəsadımız olmadı və xəstə kafi vəziyyətdədir. Xatırladaq ki, pasiyent Cəfərov Fərhad Baku City Hospitaldan bugün axşam evə buraxılacaq. Baku City Hospitalda çalışan həkimlərin qəbuluna yazılmaq üçün 012-980 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Əvvəllər qara ciyərin nə dərdi var deyə bilmək üçün biopsiya edilirdi və bu da kifayət qədər ağır və təhlükəli proses idi. İndi isə sadəcə bir cihazla qara ciyərinizdə genişlənmə, yağlanma, piylənmə varmı, yoxmu deyə bilmək istəyirsinizsə, sadəcə elastografiya müayinəsindən keçmək kifayət edir ki, bu cihaz unikal müasir dünyanın ən gözəl kəşflərindən biridir. Baku City Hospitala yaxınlaşıb, məhz ekranda gördüyünüz hepatoloq, tibb üzrə fəlsəfə doktoru Sevinç Salahovanın müayinəsinə keçə bilərsiniz. Doktor sizə həm qara ciyərinizdə hansı problemlərin olduğunu, həm də onları necə həll etmək olar, bunları sizə mütləq bildirəcək və reseptlərini də yazacaq. Qara ciyər heç vaxt ağrımır. Ona görə də qara ciyərinizdə nə problem var bilmək istəyirsinizsə, 012-980 nömrəsinə zəng edin, Sevinç Salahovanın müayinəsinə yazılın və elastografiya müayinəsi keçin. Hətta ən sağlam qara ciyərində ildə bir dəfə müayinəyə ehtiyac var, bunu da unutmayın. Şəkər xəstələri ildə bir dəfə mütləq qara ciyər müayinəsindən keçməlidir. Bu sözləri STV xəbərin qonağı olan Baku City Hospitalın cərrah hepatoloqu, tibb üzrə fəlsəfə doktoru Sevinç Salahova deyib.
Şəkərli diabetli xəstələrdə damar patologiyaları ortaya çıxdığı üçün, bu tək digər orqanlarda olduğu üçün qaraciyərə də yansıyır. Ona görə şəkərli diabetli xəstələrdə mütləq qaraciyər yoxlanılmalıdır. Ən az ultrasəs müayinəsindən, amma hər hansı bir patologiya görünərsə, xəstədə qaraciyər yağlanması təsdiqlənərsə, mütləq qaraciyər elastografiyasından keçməlidir bu xəstələr. Çünki şəkərli diabet olan xəstələr qaraciyərdə ciroz yaranma faktoru bir ilk növbədə riskdir. Həmçinin cərrah hepatoloq şəkər xəstələri ilə yanaşı, artıq çəkidən və xroniki xəstəliklərlə bağlı daimi dərman qəbul edənlərin də ildə bir dəfə qaraciyər müayinəsindən keçməyinin vacibliyini vurğulayıb. Xatırladaq ki, cərrah hepatoloq tibb üzrə fəlsəfə doktoru Sevinç Salahovanın qaraciyər müayinəsindən keçmək üçün əlaqə nömrələri 050 315 17 17. Yer kürləsi fırlanır, insanlar isə dayanıb. Ümumdünya Səhiyyə Təşkilatı belə bir məlumat yayıb ki, tədqiqatlara əsaslanaraq dünyadakı insanların çox az hərəkət etdiyi məlum olub, bu isə bir çox xəstəliklərə səbəbdir. Niyə axı işdə oturub, sonra da gedib evdə otururuq? Heç bu barədə düşünmüsünüz? Nə olar ki, işdən evə uzun bir yol piyada getsək, məsələn, iki dayanacaq əvvəl düşsək və yaxud da maşından daha az istifadə eləsək, axı bu sağlamlığımız üçün lazımdır. Ayaqlar bizə yemək üçün verilib, oturmaq üçün yox. Sağlam olmaq istəyirsinizsə, Ümumdünya Səhiyyə Təşkilatının bu maraqlı tədqiqatına əsaslanan məlumatlarını izləyin, çünki piyada gəzmək, necə gəzmək və nə qədər gəzmək lazım olduğunu bizə dünya biliciləri deyir. 1,8 milyard yetkin insan kifayət qədər fiziki fəaliyyət göstərmədiyi üçün xəstəlik riski altındadır. Araşdırma Ümumdünya Səhiyyə Təşkilatından olan tədqiqatçılar tərəfindən akademik həmkarları ilə birlikdə aparılıb və The Lancet Global Health jurnalında dərc edilib. Tədqiqatda deyilir ki, dünya üzrə böyüklərin təxminən 31%-i, təxminən 1,8 milyard insan 2022-ci ildən bəri tövsiyə olunan fiziki fəaliyyət səviyyəsinə uyğun gəlmir. Tapıntılar böyüklər arasında fiziki fəaliyyətsizliklə bağlı narahatlıq doğurur. Belə davam edərsə, 2030-cu ilə qədər hərəkətsizlik səviyyəsi daha da yüksələcək və 35%-ə qədər çoxalacaq deyə proqnozlaşdırılır. Ümumdünya Səhiyyə Təşkilatı böyüklərə 150 dəqiqə orta intensivlikdə fiziki fəaliyyət və ya 75 dəqiqə güclü fiziki fəaliyyətlə məşğul olmağı tövsiyə edir. Fiziki hərəkətsizlik böyüklərdə infarkt, insult, ikinci tip diabet, demans, döş və kolon xərçəngi kimi ürək-damar xəstəlikləri riskini artırır. Narahatlıq doğuran odur ki, cins və yaş arasında fərqlər kifayət qədər çoxdur. Fiziki hərəkətsizlik qlobal miqyasda kişilərlə müqayisədə qadınlar arasında daha çox rast gəlinir. Hərəkətsizlik nisbəti 29% ilə müqayisədə 34% təşkil edir. Dərmanlar artıq 3D printerdə istehsal olunacaq və hətta uşaqlar, dərman sevməyən uşaqlar istədikləri datda, istədikləri formada dərmanları bu printerdən əldə edə biləcəklər. Eyni zamanda yaşlı insanlar var ki, onlar müəyyən qədər dərmanlarını içməyi unudurlar, hansı dərmanı hansı saatda. Bütün bu dərmanların da hamısını birləşdirib bir dərman istehsal edib bir dəfə içmək lazım olacaq. Əslində fantastika kimi səslənir, amma məsələ burasındadır ki, 2024-cü ildən etibarən dünyada fantastik dövr başlayıb, yavaş-yavaş biz də bunu qəbul edirik. Dərmanlar 3D printerdə hər kəsə fərdi olaraq çap ediləcək. Milli Standartlar və Texnologiya İnstitutunun məlumatına görə alimlər apteklərdə dərmanların sizin üçün uyğun olan dozada çap etdirməyə imkan verəcək standartların və təhlükəsizlik protokollarının hazırlanmasına kömək edir. Dərman qəbul etməyi sevməyən uşaqlar üçün şokolad ətirli həblər, vaxtında həblərini içməyi unudan böyüklər üçün isə bir neçə dərmanın bir tabletdə birləşdirilməsi nəzərdə tutulur. Qeyd edək ki, 2015-ci ildə Qida və Dərman İdarəsi epilepsiya xəstələrinin dərmanları üçün ilk 3D çap printer olan Spritam-ı rəsmi olaraq təsdiqləyib. Artıq depressiya yeni bir üsulla müalicə olunacaq. Hətta antidepressantların belə kömək eləmədiyi xəstələrə məhz bu yeni kəşf çox kömək olacaq. Bu barədə mütəxəssislər danışır. Üsul isə nədir? Maqnitoterapiya. Baxaq görək, necə icra olunur və pasientlərə necə kömək eləyir?
Maqnit terapiyası depressiyanın müalicəsində kömək edə bilər. Depressiyadan əziyyət çəkən xəstələrin hamısı dərman qəbul etmir. Dərc edilmiş bu iki tədqiqat alternativ müalicənin transkranial maqnit stimulyasiyasının daha da gücləndirilməsi haqqında məlumat verən tədqiqatlar dərc olunub. Araşdırmacılar gələcəkdə depressiya üçün maqnit terapiyası müalicələrini davam etdirməyə kömək edə biləcək daha dəqiq üsullar kəşf edib. Maqnitik stimullaşdırma terapiyası antidepressantların təsirsiz olduğu xəstələrə də kömək edə bilər. Helsinki Universiteti və Stanford Universitetindən olan tədqiqatçılar gələcəkdə depressiya üçün maqnit stimullaşdırma müalicələrinin işlənib hazırlanmasında kömək edə biləcək daha dəqiq üsullar işləyib hazırlayıb. Yuxu rejimini necə düzəldə bilərik? Xüsusən yay aylarında heç cür insan yatmaq istəmir, çünki axşam vaxtlarında, gecə saatlarında hava çox gözəl olur və bu sərinliyin dadını çıxarmaq istəyirik. Eyni zamanda, təbii ki, sosial şəbəkələrdən asılılığımız da böyük faktordur. Bəs necə edək ki, yuxu rejimimiz normal olsun? Bu barədə həkim danışır. Yuxu rejimini belə düzəldin. Tətildə olarkən insanların çoxu adi yuxu rejiminə əməl etmirlər. Onlar daha gec yatır və gec oyanırlar. Bu fərq 1 saat və ya daha çox olarsa, o zaman iş ritminə düşmək çətin olacaq. Bunu rusiyalı somnoloq Pavel Kudinov deyib. Həkim qeyd edib ki, tətil zamanı adi rejimdən 5 saat sonra oyanmaq vərdişi formalaşıbsa, o zaman iş günləri üçün əvvəlcədən hazırlaşmağa başlamalı və tədricən rejimi bərpa etməlisiniz. Kudinov buna ən azı 5 gün əvvəl hazırlaşmağa başlamağa çağırıb. Bunun üçün hər gün 1 saat daha tez oyanmaq kifayətdir. Somnoloq bildirib ki, bu halda işə qayıdan günə orqanizm artıq yenidən erkən oyanmağa öyrəşəcək və beləliklə istirahətdən sonra ilk iş həftəsi xeyli asanlaşacaq. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən vacib tibb xəbərlərini bizdən izləyin. Sağlamolun.az saytında isə ən vacib səhiyyə xəbərlərini oxuya bilərsiniz. Xatırladım ki, xəbərlərin baş sponsoru Baku City Hospitaldır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.